Azerbaycan Respublikası'nın prezidenti yanında Ali Atestasiya Komisyası'nın sədr muavini Vəli Hüseynov vəzifəsindən azad olunub. Reportun məlumatına görə bununla bağlı prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncamla Vəli Allahverdi oğlu Hüseynov Ali Atestasiya Komissiyasının sədr muavini vəzifəsindən azad edilib. Ali Atestasiya Komissiyasından reporta fakt təsdiqlənib. Qeyd edək ki, Vəli Hüseynov 2010-cu ildən bu vəzifədə çalışırdı.